Hər vaxtınız xeyr olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Baş prokuror Kamran Əliyev prokurorluq orqanlarında çalışan kürəkənli vəzifəsindən azad etdi. Kürəkənli isə əvəzində başqa dövlət qurumunda vəzifəyə təyin olunduğu söylənilir. Baş prokuror Kamran Əliyevin prokurorluq orqanlarında çalışan kürəkəni ilə bağlı imzaladığı əmrə əsasən Səbail rayon prokurorunun müavini Orxan Nuriyev vəzifəsindən azad olundu. Orxan Nuriyevin başqa dövlət qurumunda vəzifəyə təyin olunduğu bildirilir. Qeyd edək ki, Orxan Nuriyev Prezident Administrasiyasının Dövlət Nəzarəti Şöbəsinin sabiq müdiri, 2019-cu ildən Ədliyyə Nazirinin müavini işləyən Eldar Nuriyevin oğludur. Konstra Mənzil Tikinti Kooperativinin təsisçilərinin qanunsuz hərəkətləri barədə Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinə daxil olmuş müraciətlər araşdırıldı. Şirkətin vəzifəli şəxslərinə isə cinayət işi açıldı. Baş prokurorluqdan verilən məlumata görə aparılmış araşdırmalarla Orxan TİMMC-nin sifarişçisi olduğu Bakı şəhəri Nərmanov rayonu Möhsün Sənani küçəsi 13/15 saylı ünvanda tikilməkdə olan çox mərtəbəli yaşayış binasındakı 143 mənzil və 345 kvadrat metr qeyri yaşayış sahəsi eyni zamanda 13 qarajın podratçı Konstra MTK-nın təsisçiləri tərəfindən satış hüquqları olmadığı halda vəzifə səlahiyyətlərindən sui-istifadə edib rəsmi sənədlərə bilə-bilə yalan məlumatlar daxil etməklə ayrı-ayrı şəxslərə qanunsuz sataraq əldə edilmiş pul vəsaitinin dələduzluq yolu ilə ələ keçirilmələrinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Cinayət Məcəlləsinin 178.3.2-ci külli miqdarda ziyan vurmaqla dələduzluq, 308.1-ci vəzifə səlahiyyətlərindən sui-istifadə etmə və 213-cü vəzifə saxtakarlığı maddələri ilə cinayət işi başlanıb. Hazırda cinayət işi üzrə qeyd olunan qanunsuz halların ərtərəfli araşdırılmaqla təqsirli şəxslərin və qanuni mənafiələri pozulmuş vətəndaşların dairəsinin tam müəyyənləşdirilməsi, habelə vurulmuş ziyanın ödətdirilməsi istiqamətində Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Ali təhsil müəssisələrinə qəbul olmaq istəyən subbakalavrların elektron ərizələrinin qəbul müddəti iyulun 10-na dək uzadıldı. Dövlət İmtahan Mərkəzindən verilən məlumata görə subbakalavrlar mərkəzin internet saytında şəxsi kabinet yaratdıqdan sonra şəxsi kabinetinin istifadəçi adı və parolundan istifadə etməklə Dövlət İmtahan Mərkəzinin müvafiq internet səhifəsinə daxil olub, subbakalavrın elektron ərizəsi formasını təsdiq edirlər. Subbakalavra aid təhsil məlumatları tələbə məzun dövlət elektron məlumat sistemində avtomatik əldə olunur. Bu məlumatları tam olmayan subbakalavrlar elektron ərizəsini təsdiq etmək üçün ötən ildən fərqli olaraq məzun olduqları orta ixtisas təhsil müəssisələrinə getmirlər. Subbakalavra elektron ərizəsinə daxil olub, yadda saxla düyməsini bastıqdan sonra bitirdiyi orta ixtisas təhsil müəssisəsinə avtomatik elektron sorğu göndəriləcək. Tələb olunan məlumatlar orta ixtisas təhsil müəssisəsinin məsul şəxsləri tərəfindən sistemə yerləşdirildikdən sonra subbakalavra SMS vasitəsilə xəbərdarlıq göndəriləcək. Təhsil müəssisələri sistemə daxil edilmiş bu məlumatların həqiqiliyinə görə məsuliyyət daşıyacaq. Ərizəsini təsdiq etməyən subbakalavrlar isə müsabiqəyə buraxılmayacaqlar. Xatırladaq ki, subbakalavr şəxsi kabinetində qeyd olunan mobil telefon nömrəsi özünə məxsus deyilsə və ya nömrə dəyişilibsə, şəxsi kabinetdəki əlaqə məlumatları bölməsində mobil telefon nömrəsində düzəliş etməlidir. SMS xəbərdarlığı aldıqdan sonra subbakalavr elektron ərizəyə daxil olub, onu təsdiq etməlidir. Xatırladaq ki, ərizə qəbulu iyun ayının 1-dən başlayıb. Dövlət İmtahan Mərkəzi tərəfindən pandemiya şəraitində tələblərinə uyğun imtahanların keçirilməsi qaydaları ilə bağlı maarifləndirici video çarxı hazırlandı.
Dövlət İmtahan Mərkəzi imtahan kampaniyası müddətində virusun yayılmasının qarşısını almaq məqsədi ilə imtahan binalarında bir sıra profilaktik tədbirlər həyata keçirir. Binaların və otaqların dezinfeksiyası, müvafiq yerlərdə əl dezinfektantları üçün dispenserlərin quraşdırılması, hər bir otağa düşən iştirakçı sayının sosial məsafə prinsipinə uyğun şəkildə tənzimlənməsi, imtahan heyətinin müvafiq qoruyucu vasitələrlə təmin olunması və onların təlimatlandırılması bu tədbirlərdən bəziləridir. Hər bir imtahan iştirakçısı imtahandan əvvəl imtahana buraxılış vərəqəsi ilə bir yerdə sağlamlıq haqqında bəyannaməni çap edib imzalamalı və onu digər sənədlərlə birlikdə imtahan nəzarətçisinə təqdim etməlidir. Bundan başqa hər bir iştirakçı bütün imtahan prosesi ərzində qoruyucu maskalardan istifadə etməlidir. Bundan sonra Azərbaycan vətəndaşları Türkiyədə 90 günədək vizasız qala biləcəklər. Belə ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan tərəfindən imzalanan bu qərar rəsmi qəzetədə dərc olundu. Türkiyə Respublikası hökuməti ilə Azərbaycan Respublikası hökuməti iki ölkə arasında dostluq münasibətlərini və əməkdaşlığı möhkəmləndirməyə arzusu, iki ölkə vətəndaşlarının səfərlərini asanlaşdırmaq məqsədi ilə bəzi qanunlar barədə razılığa gəldilər. Belə ki, bu qanunlar hər iki tərəfin etibarlı pasport sahiblərinə şamil ediləcək. Tərəflərin vətəndaşlarına məxsus pasportlar digər tərəfin ərazisinə giriş tarixindən etibarən ən az 6 ay etibarlılıq müddətinə malik olmalıdır. Hər bir tərəfin etibarlı pasporta sahib olan vətəndaşları digər tərəfin ərazisinə daxil olmaq, tranzit keçmək, oradan getmək və müvəqqəti qalmaq üçün tərəflərin milli qanunvericiliyinin icazə verdiyi maksimum qalma müddəti saxlanılmaq şərti ilə 90 gün müddətini viza tələblərindən azad ediləcək. Bir tərəfin ərazisində 90 gündən artıq müddətdə qalmaq istəyən digər tərəfin vətəndaşları isə yaşamaq icazəsi almaq üçün əvvəlcədən müraciət etməlidir. Qeyd edək ki, əvvəllər Azərbaycan vətəndaşları Türkiyədə 30 gün vizasız qala bilirdilər. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.